Sizi bu gün cəmiyyətdə nə narahat eləyir? Dəyişmişçincis, susmayançincis nə deyə bilər? Təbii ki, hər bir ölkəni bu dəqiqə narahat edən problem koronavirusdur. Hıh. -hı. O cümlədən də bizi. Siz gördünüz, e, o 2 gün karantin rejimi oldu. İnsanlar balkondan polisçilərinə zibil attılar, nə etdilər? Onları gəlib evdən elə-belə çıxartmıviblər ki. Dadaş mə'əm, niyə gəlib sizi çıxartmıviblər evdən? Siz sağlamatsınız. Mən o binada yaşamıram. Məsələm deyirəm. Səbatdan gedir ki, yəni gərək hər bir kəs özünə hörmət eləsin ki, sonra ətrafə hörmət eləsin. Polislər də bizim qardaşlarımızdır. Polislər bilisiz e, bizi qoruyan insanlardır. Polis səni evdən gəlib niyə çıxarıb döyüməlidir? Haqsız. Bir şey gətirin gözünüzün qabağına. Nəsə problem yaşanıb ki, mən o şeyi arxı Polis nə zaman döyəndə haqlı olur ki? Təbii ki, sən polislə sataşandan sonra, polislə artıq əsiyi danışandan sonra Təbii ki, istərsəm əzələ polis olmasın, biri mən çıxaq bir bayra, kimsə bizə artıq əsiz özüdsə, təbii ki, onun cavabını verəcəksən. Sonra qanun qarşısında da cavab vermək var. Bəli, ona görə biraz diqqətli olmaq lazımdır. Hər birikəs özünə sözünə, məntiqinə fikir versə, təbii ki, belə şeylər yaraşmaz, yaranmaz.